إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته Əziz və mühtərəm müsəlmanlar, inşallah Allahın izni ilə bugün götürəcəyimiz mövzu yenə də Şeyx Süleyman Ruhilinin Usulü Əhl-i Sünnə Hidayətun və Əmən kitabından Əl-Əslu fil-Muslimi Əl-İslam Müsəlmanda əsl olan onun İslamıdır yəni. Əsl olan onun İslamda olmasıdır, müsəlman olmasıdır. Həmən onun İslamı ondan ancaq yəqinliklə qalxır. Ancaq yəqinliklə qalxır. Və şeyh buyurur ki, Əl-əslul məqtu'u bihi fi mən azhərəl İsləmə Əl-İsləm. Qəti bir şəkildə, kəsin bir şəkildədir, bilinən bir əsasdır ki, kim özündə İslamı izhar edərsə, onun müsəlman olmasıdır. Yəni, İslamı izhar edən müsəlmandır. Bu əsildir. Bu cür insana, özündə yəni, İslamı izhar edən bir insana, onu küfrə nisbət etmək ancaq yəqinliklə ola bilər. Ancaq yəqinliklə bu cür insanı küfrə nisbət etmək mümkündür. Fəl-müslimu yuhmə şər'an minət-təkfiri mə əmkən. Ona görə də deyil, müsəlman mümkün olduğu qədər maksimum təkfirdən qorunur, təkfir edilməkdən. Əgər bir yəni, insan, bir müsəlman İslamını izhar edirsə, sən maksimum onu qorumalısan. Ta ki, yəqin bir şəkildə onun artıq İslamdan çıxdığı bəlli olana qədər. Deyir ki, Yəqul Hafiz ibn Abdülbər, Hafiz ibn Abdülbər deyir, bu da Malik, məşhur Maliki imamlar. Quran və sünnət bir müsəlmanı fasik və yaxud da ki, kafir adlandırmaqdan çəkindirir. Bunda heç bir işgəl, heç bir problem yoxdur bunda. Yəni, bu açıq aydındır Quran-ı Kərimdə. Bir insanın İslamı ispat olunandan sonra, ondan sonra hər hansı bir günah işləyərsə və yaxud da ki, hər hansı bir təvilə düşərsə, səhv bir yozum, xata bir yozuma düşərsə, fəxtələfu bə'du fi xurucihi minəl İslam. Və bundan sonra artıq onun İslamdan çıxmasında ixtilaf ediblər. Əgər bir insan özünü İslama nisbət edərsə və o İslam əqdi sabit olarsa, əgər bu insan artıq müsəlmandır. Bu icma ilə, ittifakla özünü İslama nisbət edən, İslamını izhar edən müsəlman hesab olunur. İcma ilə, yəni ixtilaf yoxdur. İcmadır ki, bu cür insan müsəlman hesab olunur. Amma daha sonra hər hansı bir günaha, hər hansı bir təvilə düşərsə, onun yəni kafir hesab olunması, dindən çıxmasında isə ixtilaf var. İxtilafla icmanın üstündən xətt çəkmirik. Yəni, ixtilafa görə, çünki biri bəzi deyib çıxar, bəzi deyib çıxmaz, amma girməyində hamısı ittifaq eləmişdir. Bu ixtilafa görə o ittifaqın üzərindən xətt çəkmirik. Və la yaxrucu minəl İsləmil muttəfəqi aleyhi illə bittifəqin əxar. Və bir insanın ittifakla İslama girəndən sonra, bir insan ittifakla İslama girəndən sonra onun İslamdan çıxması da digər bir ittifakla ola bilir. Başqa cür İslamdan çıxmır. Şəhadəti gətirdi, məsələn, bu insan daxil oldu İslama. Bunu ümmət ittifaq eləyib ki, yəni İslama girmək üçün ən birinci şərt nədir? Şəhadət. Şəhadəti gətirdi, ittifaqdır ki, icmadır ki, insan İslama girdi. Daha sonra onun İslamdan çıxması məsələsinə gəldikdə isə, şəhadətdən sonra onun məsəl üçün hər hansı bir günah, küfür və s. burada ixtilaf var. Onun təzədən İslamdan çıxması üçün də yenə də ittifaq lazımdır. Ümmət ittifaq etməlidir ki, məsəl üçün, bu məsələdə bu müsəlman dindən çıxır. Əgər bunu etsə, müsəlman artıq o dindən çıxır. Yəni, ittifaqı ancaq ittifaq bozur. İttifaqla o İslama daxil olub və onun İslamdan çıxması da ittifaqlandır, ixtilafla deyil. Əgər ixtilaf varsa, biz o məsələdə nə edirik? Dururuq. İttifak olan məsələləri götürürük. Və yəqul Şeyxul İslam İbn Teymiyyə Rahimullah, İbn Teymiyyə Rahimullah deyir ki, Mən səbədə İsləmuhu bi yəqin, ləm yəzəl zəlikə ənhu bi şək.
Kimin deyir İslamı? Bak, eyni mənalı kəlimədir. Kimin İslamı yəqinliklə ispat olunarsa ki, bu müsəlmandır, onun deyir İslamdan çıxması şəkkə görə bilməz. O şəkkə görə yəni bundan çıxmır. Ondan bu müsəlman adı şəklə götürülmür. Yəni onun İslamdan çıxması da yəqinliklə olmalıdır. Yəqul İbn-i Ceym deyir, o da məşhur Hənəfi fəqihlərindəndir. Bir şeyin dindən çıxardan əməl olunmasında şəkk olunarsa, onun üzərinə hökm bina edilmir deyir. Bir dənə məsəl üçün məsələ var, şəkk edilir. Bu dindən çıxaran əməldir yoxsa yox? Şəkk var, yəqinlik deyil, şəkkdir. Bunun üzərinə hökm bina edilmir. Yəni deyilmir ki, bax, filan kəs filan əməli gördü, ona görə dindən çıxdı. Sabit olan İslam bir insanın müsəlmanlığının, yəni İslamda olmasının sabit olması şəklə aradan qaldırılmış. Yəni əgər bir insana çatarsa ki, bir müsəlmana çatarsa ki, filankəs hakim və ya adi sıravi cəmaatdan biri küfür işlədib, küfür bir söz deyib, küfür bir hərəkət edib, sənə çatır bu, bildin necə? Məlumat olaraq, özün görməmsən, sənə çatır. Sənə deyir, icazəli deyil ki, bu məsələni təsbit etmədən, dəqiqləşdirmədən həmən adam o feyli işləyib və ya o sözü deyib ya yox. Bunu dəqiqləşdirmədən onu təkfir etməyin icazəli deyil. Bax, bugün bir çox qardaşların, Allah hidayət eləsin, düşdüyü xətalardan biri budur. Sözlə, xəbərlə. Kimsə məsəl üçün, keçən dəfə oxuduğu şeyx deyirdi, filan qazetdə yazıblar, filan jurnalist dedi, filan nəmnə dedi. Kimin nəlisə sözlərinə görə, belə dedikodulara görə nəyir? İnsanları təkfir edir. Belə şey olmaz. Mütləq təsəbbüt eləmək lazımdır. Sənə kimsə gəlir ki, filan kəs küfrü bir söz dedi. Və yaxud da məsəl üçün küfr hərəkət elədi. Bunu mütləq dəqiqləşdirmək lazımdır. Çünki sən böyük bir hökm verirsən, insanı dindən çıxardırsan. Təkfir edirsən yəni onu. Bu balaca bir məsələdir ki, yəni kimisə quruca sözünə görə onu dindən çıxarasan? Əlbəttə ki, yox. Mütləq nə olmalıdır? Təsəbbüt olunmalıdır, dəqiqləşdirməlidir. Dəqiqləşdirməlidir ki, bunu deyib yoxsa deməyib, edib yoxsa etməyib. Fəla yəcuzu li'itimadu aləl əqavil. Və belə məsələlərdə bu dedikodulara etimad etmək deyir, icazə deyil. Fəin səbətə aleyhi zəlik. Əgər deyir, hətta həmən bu məsələdir onun haqqında sabit olunsa ki, həqiqətən deyib, filan kəs həqiqətən küfür olan bir sözü deyib, küfür olan bir əməli işlədib. Bu deyir, ayrı məsələdir və bunun özünün mövzusu var. Bir insanın küfrə düşməsi sabit olundan sonra yenə də o dərhal təkfir olunmur. Yenə də şərtlər yerinə yetirilməlidir, maneələr aradan qalxmalıdır. Hətta subut olunsa belə, baxa. Bir var ki, sənə gəlir çatır ki, filan kəs küfür işləyib, filan kəs küfrə düşüb. Sadəcə dedikodu olaraq gəlir. Heç bilmirsən, həqiqətən düşüb yoxsa düşməyib, deyib yoxsa deməyib, edib yoxsa etməyib. Nə eləməlisən? Təsəbbüt eləməlisən. Dəqiqləşdirəndən sonra da yenə də səhih cəzalar deyir ki, onu təkfir edəsən birbaşa. Yəni bunun özünün nəyi var? Özünün bir babı var. Artıq orada başqa məsələlər gəlir. Müəyyən bir şəxsə bir hökmü tətbiq etməyin öz qaydaları var. وإن ثبت عند الإنسان أنه لم يقل أو لم يفعل حمد الله على سلامة المسلم وفرح بها. Bu çox mühüm məsələdir. Deyir ki, əgər sənə də dəqiqləşdirəndən sonra bəlli olarsa ki, sənə həqiqətən o sözü deməyib, o küfrü etməyib, səndir Allah'a həmd etməlisən buna görə. Şükür etməlisən, sevinməlisən ki, o müsəlman bundan salamat qalıb. Deyirdilər küfrə düşüb, amma əlhəmdülillah ki, düşməyib, həqiqətən düşməyib. Burada sənə yəqinliklə artıq bəlli oldu ki, birinci məsələdə o küfrə düşməyib, sevinirsən, həm deyirsən Allah. Sevinirsən Allah, həm deyirsən. Yox, əgər şək eləyərsənsə, şək var ortada, o düşüb mü küfrə, yoxsa yox, bu zaman da nədir? Əsl odur ki, müsəlmanın İslamda olması. Müsəlman, yəni din üzərədir. Şəkkə görə o nədir? Dindən çıxarılmır, ona üzərinə hökm qurulmur. Artıq bu zaman da şək aradan yəni qalxır, bunun üzərinə yəni hökm qurulmur. Bizə gəlib xəbər çatarsa ki, məsələn, bir müsəlman, hər hansı bir müsəlman küfr edib, küfrə düşüb, xəbər olaraq gələrsə, nə edirik? Biz dururuq birinci. Bunun üzərinə hökm bina etmirik, dərhal onu təkfir etmirik, ona kafir müamiləsi etmirik. Əksinə nə edirik? Məsələni təsəbbüt edirik, dəqiqləşdiririk.
ثم يتثبت بعد ثبوت القول أو الفعل على صاحبه هل هو مكفر أم لا. Sonra məsəl üçün iddia edilən məsəl bir kəsə deyilir ki, filan kəs küfr eləyib. Sonra deyir, həmən o deyir, feilin ispat olunandan sonra ki, həqiqətən edib, sonra baxılır görüm, həqiqətən onun etdiyi əməl, dindən çıxaran əməldir yoxsa yox. Yoxsa müəyyən şəxslərə görə bu dindən çıxaran əməldir. Bəlkə heç o dindən çıxaran əməl deyil əslən. Bəlkə böyük günahdır və s. Ona da baxılmalıdır. لأن التكفير حكم شرعي. Çünkü deyir, təkfir etmək şəri bir hökmdür. وليس كل ما قال بعض الناس أنه كفر يكون كفرا. Deyir, çünki bəzi insanların dediyi küfür dediyi elə hər zaman küfür olmur. Bəzən görürsün küfür olmayan bir əmələ görə də insanları təkfir edirlər. Düzdürmü? Hər zaman olub. Bu indi də var. Ona görə deyir, bu məsələdə şəriətin əhkamlarına qayıdaraq, alimlərə qayıdaraq bu məsələni də təsəbbüt etmək lazımdır ki, həqiqətən bu nə vaxt olur artıq? Filan kəs bu feili işləyib. İnsanlar buna deyirlər ki, küfürdür. Küfür edib. Yenə də bunu dəqiqləşdirmək lazımdır. Həqiqətən bu küfürdür yoxsa yox? Dindən çıxaran bir küfürdür yoxsa yox? Bunlar hamısı yenə dəqiqləşdirilməlidir. Fəin səbətə ənəhu küfrun fəhəzə şən. Yəni, əgər ispat olunarsa ki, bu küfürdür, bunu deyir, artıq məsələsi ayrıdır. Məsələsi ayrıdır. Və in səbətə ənəhu ləysə bi küfr. Yox, ispat olunarsa bu küfür deyil. Və ləkin huvə məsiyə. O deyir, o deyir, günahdır. Fəhədə lə yükəffəru bihi. Günaha görə deyir, təkvir edilmir insan. İspat olunarsa ki, küfür deyil, masiyədir. Buna görə deyir, təkvir edilmir. Yox, ispat olunsa ki, bu küfürdür dindən çıxaran. Ha, bunun ayrı məsələdir. Ona da gələcək şəkildir. Üçüncü məsələ nədir? Şək. Və in şəkəknə rəcəknə ilə asl və huvə ənəhu lə yükəffər bihi. Şəkdə isə nədir? Biz əslə qayıdırıq. Şəkdə yəqin olunana əslə qayıdır, o da nədir? Onun İslamda olmasıdır, müsəlman olaraq qalmasıdır. Yəni təkfir edilmir yenə də. Şəklə təkfir edilmir. Ya, bu bir çox şəri əhkamlardadır belə, adi namazda. Şək gelirsən sən, üçüncü rükətdəsən yoxsa dördüncü rükətdəsən? Şəkkə əməl eləyirsən, yoxsa yəqinə qayıdırsan? Yəqin, yəqin nədir? Üç rükəti 100% qılmısan. Dördüncü rükətdə şəkkə düşmüsən. Şək qılmısan yoxsa yox? Üçə qayıdırsan. Düzdürmü? Namazı batil olmur ki, namazdan çıxmırsan ki tamamilə. Və yaxud da ki, şəkki üzərinə əməl eləyirsən, dörddən davam eləyirsən, yox, üçdən davam eləyirsən. Üçdən. Yəqindən davam eləyirsən. Şəkki tərk edirsən. Yəqinə qayıdırsan. Üçü 100% başlamısan namaza, üç rükəti qılmırsan, bilmirsən, dördüncü rükəti qılmırsan yoxsa, dördüncü rükəti şəkkə düşmüsən. Üçü sayırsan, qayıdırsan üçə, yəqinə qayıtdın. İndi burada müsəlman da qarşında. Şək yersən, bu küfr eləyib yoxsa yox, şəkdir. Şəklə durub insanı təkfir eləsəyirsən ki, bəlkə heç eləməyib küfr. Neysə, şək varsa ortada, yəqinliyə qayıtsın. Yəqinlik də onun müsəlman olmasıdır. Şəklə təkfir edilmir. Böyük günaha görə də təkfir edilmir. Əhlüsünə və cəmada deyir, bu qət'i məsələdir. Ənəl muslimə lə yərtəfiu isləmuhu illə bi yəqin. Üzərində ittifak etdikləri qəti bir məsələdir ki, bir müsəlmanın dindən çıxarılması ancaq yəqinliklə ola bilər. Yəni, insanın müsəlman adının ondan yəni qaldırılması, bir müsəlmanın müsəlmanlıqdan çıxarılması, İslamdan çıxarılması ancaq yəqinlə ola bilər.